İrəvan, Ermənistan-Türkiyə, o cümlədən Ermənistan-Azərbaycan münasibətlərinə dair bütün iddialarından və tələblərindən tamamilə imtina edəcək. Əgər Ermənistan sülh və həmrəylik şəraitində yaşamaq istəyirsə, bu ölkə qonşularına olan iddialarından əl çəkməlidir. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözləri Rusiyalı alim, türkoloq Viktor Nadeyin Rayevski Ermənistan kütləvi informasiya vasitələrinə müsahibəsində bildirib. Onun sözlərinə görə, seçkidən sonra Ermənistan xarici siyasətində böyük çağırışlarla yeni mərhələ başlanacaq. Yaxın zamanlarda bütün sərhəd məsələləri tənzimlənəcək. Naxçıvan və Azərbaycanı birləşdirən Zəngəzur dəhlizi qurulacaqdır. Qeyd etmək lazımdır ki, müəyyən ərazilərin hələ də ermənilərin nəzarətində qalması Azərbaycan üçün bu münaqişənin tam şəkildə həll olunmasını anlamına gətirib çıxarır. Mən bu məsələlərin necə müzakirə ediləcəyini və Ermənistanın hansı mövqe tutacağını təsəvvür belə etmirəm. Çünki Ermənistan hakimiyyətindən bir dənə də olsa məntiqli açıqlama gəlmir. Lakin, əminliklə bildirmək istəyirəm ki, yaxın günlərdə İrəvanın mövqeləri daha da aydın olacaq və vəziyyət tənzimlənəcək deyə Rusiyalı ekspert qeyd edib.